Rusiya Xarici İşlər Naziri Sergey Lavrov qorxularından danışıb, mətbuat az xəbər verir ki, nazir bu barədə TASS-a danışıb. Lavrov deyib ki, o yüksəklikdən çox qorxur. Bir dəfə məni şüşəli divarı olan bir liftdə 28-ci mərtəbəyə apardılar. Sonra halım pisləşdi, küçəyə çıxardılar. Əslində qorxduğum budur, məmnun deyiləm bu haldan. Daha sonra Lavrov istehzalı şəkildə əlavə edib ki, son vaxtlar heç kim onu qorxutmayıb.